Maddi dünyamız bu dünya, məhdud bir dünyadır. İstəklərimiz qeyri-məhduddur. Diqqət elədiniz. İstəklərimiz dünyanın özündən çoxdur. İstəklərimiz sanki okeyandır. Dünya isə bir kuzəyə bənzəyir. Bir qaba bənzəyir. Bizim istəklərimiz okeyan boydadır. Amma dünya özü bir kuzədən ibarətdir. Okeyandan kuzə özü qədəri götürür. İstəklərimiz qeyri-məhdud, dünya məhdud. Yaxşı. Burada nə baş verir? Artıq nəyi də qazansaq belə, amma bütün istəklərimizi ala bilmirik dünyadan. Ona görə Əl-Əsələm nə buyurur? Deyir, dünya dəniz suyu kimidir. İçdiyicə suzuysan. Bir istəyə ki gedirsən, çatırsan, çatandan sonra sanki özü ilə bir də 10 dənə istəyə gətirir. Başqa şeylər istəyirsən. Dünya belədir. Bitmir ki, tükənmir ki. Çox maraqlı bir dünyada yaşayırıq. Bəs nə edək? Rahatlıq nədədir? Rahatlıq istəklərimizin hamısını reallaşdırmaqdadır. Bu mümkün deyil. Bütün istəklərimiz keçmir həyatı. Deməli, rahatlıq bu mənada mümkün deyil. Rahatlıq amma bu mənada mümkündür ki, istəklərimizi biraz azaldaq ki, rahatlaşa bilək. Hədisdir. Qeyl əl-Sadiq, İmam Sadiq əleyhissalama sual verildi. Eynə rahə? Rahatlıq hardadır? Qal fi xilafil həva. İstəkləbiz biraz azaldı. Biraz istəkləbə yox deməyə başlar. Biraz o okyan boyda olan istəklərini bu dünyaya nisbət biraz azalt ki, rahatlaşasan. O maşını görsən istəyirsən, bu telefonu görsən istəyirsən, filan evi görürsən istəyirsən. Bunları biraz azalt. Sən yoxsa rahatlaşa bilməyəcəksən. Hər şey istəyəcəksən hələ. Nə qədər istəyəcəksən? Hamısını nail ola bilməyəcəksən ki. Nail olmadıqda nə olacaqsan? Əziyyət çəkəcəksən axı. Azalt ki, rahatlaşasan. Fikir verdiniz. Biz elə bilirdik ki, rahatlıq budur ki, bütün istəklərimizə çataq. Hədis baxışımızı dəyişdi. İstəklərimizə xilaf çıxa bilin. Azaldın ki, rahatlaşa biləsiniz. Yaxşı. Axı, biraz da çağ bu dünyanı. Bu dünyada toqquşmalar var. Necə? Bir şeydir, sən də istəyirsən, mən də istəyirəm. Ondan bir dənə damı. Bir dənə vəzifə var. Oraya sən getməzdin, ya mən. Fikir verdim, toqquşdu istəklərimiz. Ona görə mümkün deyil bütün istəklərə çataq. Ya sən gedirsən ora, ya gedirəm, ya mən gedirəm ora. Deməli, bu dünyada tamamda mümkün deyil. Amma cənnətdə mümkündür. Diqqət edin. Ona görə Quran-ı Kərim buyurur, Ləhum ma yəşəuna fiha. Orada bütün istəklərimizə cavab veriləcək. Cənnətlə dünyanın fərqi var. Əslində, buradan çıxarış eləmək istəyirəm, ha? Deməli, bizim istəklərimiz qeyri-məhduddursa, bu dünya məhduddursa, deməli, istəklərimizə uyğun bir məkan yaradılıb. Çünki susuzluq varsa, nə var? Su var. Deməli, bir məkan var. İçimiz bizə deyir ki, bir məkan var. İçimiz bizə deyir ki, qiyamət var. Sən qiyamətli sual verməyə çıxəsə, bir dənə özvə sual verir istəklərimə. Qiyamət var yoxsa yox, istəklərin deyir, var, necə yoxdur. Bu dünya məni qanun eləyə bilmir. Deməli, bir məkan olmalıdır ki, mənim istəklərimə adekvat cavab versin və məni neynəsin? Qanun eləsin. Hə? Nə maraqlıdır, özünə ilə belə danışın. Sən danışanda, çox suallarımızı özümüzlə danışanda cavab tapırıq. Quran nə deyir? Deyir, ləhumma yaşauna fi, hər şey var orada. Sonra nə deyir? Fikir ver. Bu dünyaya istəklərimiz dünyanın özündən çoxdur. Amma ahirət nədir? Bütün istəklərimiz var. Üstə gəl. Lədeyna məzid. Allah deyir, bəzi istəklərimiz var, istəyəcəksiniz. Verəcəm. Bəzi şeylər də var. Mən özüm verəcəm, heç istəməmiş. Yəni, cənnət sizin istədiyinizdən daha artıqdır. Dünya isə istədiyinizdən daha aşağıdır. Fikir verdiniz. Ona görə Əl-Əsəl Nəhcülü Bəlağada görür, nə gözəl izah verir. Deyir, dünyanın təsəvvürü və dünyanın özü. Təsəvvürü bu dünyanın dünyadan şirindir.
Maşınki insan təsəvvürü falan maşını alacağım, sonra sürəcəm, gezəcəm özüm üçün falan rayona gedəcəm. Bu təsəvvürü bu maşının özündən daha şirindir. Fikir verdiniz, dünyanın təsəvvürü özündən şirin. Amma deyil, cənnətdə fərqlidir. Cənnətin özü təsəvvüründən daha şirindir. Cənnət nə qədər gözəl düşünürsünüz, reallığı bundan şirindir. Amma dünya belə deyil. Dünya belə deyil. Ona görə bir dənə hədis bu qədər ki danışdım, sübut edirəm sizə. Rahatlıq bu dünyada dedim, nə yoxdur? Tam mənada yoxdur. Nədə var? Nisbi var. Biz nisbi rahatlıq üçün eləməliyik? Çalışmalıyıq. Məsələn, imkanı olan qədəri ailənin vəziyyətini yaxşılaşdırmalıyıq. Bəli, müəyyən qədər çalışmalıyıq. Amma onu bilə ki, nisbidir. Tam deyil. Baxın, bir dənə hədis deyim sizə. وَدَعَتُ الرَّاحَ فِي الْجَنَّةِ Allah deyir, mən rahatlığı harada qoymuşam? Cənnətdə. يَتْلُبُونَهَا فِي الدُّنْيَا Siz harada axtarırsınız? Dünyada. فَلَا يَجِدُونَهَا Tapmayacaqsınız. Biz necə? Bir bayırda itirmişsən, bura otağa girməmişsən. Məsələn, belə deyək də, neysə cibindən düşüb itib. Düşürsən, burada axtarsan. Sən bura girməmişsən, burada itirəsən. Bura niyə axtarsan? Axtar eşim yoxdur. Bütün gün axtar. Bütün dostları yığın, hamı gəlsin axtarsın. Fəla yəcidunə, o tapmayacaqsınız siz burada. Çünki o bayırdadır. O hardadır? O oradadır. Allah da deyir ki, siz bu tam ki axtarırsınız rahatlıq. Axtarmayın da bu dünyada. Mən onu atmışam ara. Cənnətə atmışam. Siz axtarırsınız burada. Deməli, tam rahatlıq burada yoxdur. Və fərq biraz da açım dünya ilə ahirəti, sonra gətirim mövzunu dünyaya. İkinci fərq üstündədir. Bu dünyanın ləzzəti əziyyətdən sonradır adətən. Birinci acımalısan, sonra yeməkdən ləzzət almalısan. Doyandan sonra lap xoşladığımız yeməyə qoysan qabağımıza nə olur? Biz baxmaq istəmirsən bəzi vaxtlar. Birinci acıyırsan, sonra nədən ləzzət alırsan? Yeməkdən. Yuxun özünə ləzzət almaq istəyirsən, günorta gələk o qədər işləyəsən ki, hə? Əziyyət çəkirsən, axşam adam sevindir ki, yeyib yatacaq. Yuxu özü ləzzətdir, amma əvvəli əziyyətdir. Yemək özü ləzzətdir, əvvəli əziyyətdir. Yeməkdən ləzzət almaq istəyirsən, acımalısan. Amma Quran nə buyurur cənnət haqqında? Buyurur, la təcu'u fiha. Orada acımayacaqsınız. Orada acımayacaqsınız. Yemək var, amma acımayacaqsınız. Çünki acılıq narahatlıq gətirir. Orada narahatçılıq yoxdur ki. O məkanı sizin üçün yaratmışam mən. Ahirət onun üçündür. Yəni, istəyirəm bunu deyim ki, dini mətinlərimizdə rahatlıq yoxdur dünyada. Tam mənada olan rahatlıq bir dünyada yoxdur. Bir dənə hədis deyim sizə, Rahatu ləm tuxləq fit dünya və la li əhli dünya yaranmadı rahatlıq. Nə bu dünyada, nə dünya əhli üçün. Bəli. Deməli, tam rahatlıq burada yoxdur. Gözəm vəziyyət qəşəng idi. Maşının da var, evin də var, hər şey də var. Evin isti, yeməyin də var. Bir dənəsi çıxdı bir şey. Nə oldu? Bir dənə bir evdəkilərdən biri xəstələndi, bütün rahatlıq deydi bir-birinə. Deməli, bu dünyada nə yoxdur? Tam mənada rahatlıq yoxdur. Amma aramlıq varmı yoxsa yox? Psixoloji aramlıq, hüzur. İstirabdan qurtulmaq. Mümkündür bu dünyada yoxsa yox. Dinimiz deyir bu mümkündür. Ola bilər rahat yerdə yaşamırsan, amma aramsan. İtirməmsən özü. Hüzur var səndə. Əslində, bir dənə sizə söz deyim, izah verim. Əslində, bu rahatlıq deyilən anlayış ki var, insan əslində o tələbində deyil. İnsan əsl aramlığın tələbindədir. Evi niyə gözəlləşdirir? Məsələn, görürsən, deyişir xanımlar. Televizorun yerini dəyişir, nə bilim, şkafın yerini dəyişir, divanın yerini dəyişir. Niyə dəyişir? Yorub da onu. İstəyir nə olsun? Biraz fərqli olsun, aramlaşsın. Əslində, rahatlıq özü bir müqəddimə xarakterlidir ki, insan aramlaşsın. Dikkat edirsiniz. O, əslində, mənim ruhumun ehtiyacı aramlıqdır. Sadəcə elə başa düşürəm ki, mən rahatlıq qursam, aramlaşacam, ona görə başlayıram neynəməyə? Rahatlıq üçün müqəddimə tökməyə. Yaxşı. Amma bu o demək deyil ki, maddi rifah olan yerdə, konfort olan yerdə mütləq və mütləq insan aram olacaq. Bəzi vaxtlar hər şey var, pulu var, imkanı var, maşını var, hər şey var, amma intihar edir. Nəsə çatışmır.
Bir her şey var. Adamlar sual ediyor. Bunun her şeyi var idi. Hele bilirler ki her şey bu rahatlığındı. Ya onun değil. Aramlığı yok idi. Huzur yok idi. Ruh müvazinət itirmişdi. Ruh istirabla dolmuşdu. Nəsə çatışmırdı ruhda. Bax o yoxdu. Hətta mümkündür. Baxın əzizlər. Əziz qardaşlarım, dəyərli ana bacılarım. Baxın, hətta mümkündür ki, rahatlıq yoxdur belə. Bir daxmada yaşayırsan, amma aramsan. Qəlbində huzur var. Üzün həqiqətən gülür. Bu mümkündür. Mümkündür. Bir dənə sizə tarixdən hadisə deyim. Əli Salam deyir ki, sabah müharibə olacaq, vəziyyət çox pisdir. Da sabah məsələn təsəvvür ki, müharibə başlayır. Adam nəyə hala qalar? Onda adam başını itirər adıdan. Deyir, Peyğəmbərə baxdıq biz, Əli Salam deyir. Peyğəmbər deyir, ilahi, o qədər aram idi, Əli Salam deyir. Kunna iza ihmərəl bəs, çətinlik alovlananda, İttəqeynə bir Rəsulillah, Peyğəmbərin yanına gedərdik, ona sığınardıq, bu mənada. O şəxsiyyət o qədər aram idi. Özəllə sana belə deyil, Nəhcil Bəlağada. Döyüşdə də düşmənə ən yaxın şəxs o idi bizdən. Bu qədər aram, rahat. Yaxşı, bu çətinlik, müharibə çətin şəraitdir də. Amma Peyğəmbər müvazinətini itirməyib. Deməli, ola bilər ki, rahatlıq olmayan yerdə aramlıq olsun. Bəli, altın rahatlıq olur, aramlıq gəlir. Amma mümkündür də ki, rahatlıq yoxdur, amma aramsan. Biri xəstədir. Amma Allah ünsiyyətini elə qurub ki, aramsın. Biri sağlamdır, amma sıxılır. Xəstənin ruhuna baxırsan, bu birisinin ruhuna baxırsan. Nə qədər fərq var ilahi. Baxın, bu aramlıqla rahatlıq başqa bir şeydir. Bir dənə mövzunu böyüdüm. Həzrət İmam Hüseyin əleyhissalam bütün övladların, yaxınların verəndə son anlarda yıxılıb yerdə qalandı deyəcək söz biz nə oldu? Dedi, Həvnun əleyyə. Allah mənə rahat, aramam, narahat olun. Həvnun əleyyə ma nəzələ bi fə innəhu bi eynəllah. Mən aramlığımı itirməmiş amma. Kərbəlada deyir. Aramlığımı itirməmişəm. Niyə? Çünki sən ki, məni görürsən, kifayət edir. Müvazətimi itirməmişəm. Aramam. Hər şey gözəldir, ya Rəbbəl aləm. Xanım Zeynəb necə dedi? Ma rəitu illa cəmila. Gözəldir, ağır yaxşıdır. Rahatlıq var imidir? Rahatlıq yox idi. Əllərin, qolların zəncirlənmişdilər. Əsir aparırdılar. Bir daxmada saxlayırdılar. Çörək vermirdilər. Amma elə bir vəziyyətdə necədir xanım? Aramdır. Bəli. Deməli, problemlər zamanı, müəyyən xəstəliklər zamanı, təhlükə zamanı maksimum insan aramlığın qorumalıdır. Qorxu, yersiz qorxu gəlib qəlbimizi doldurmamalıdır. Bu mövzu haqqına danışmaq istəyirəm ümumiyyətdə, qorxular. İnşallah bir vaxt. İstəyirəm geniş bu mövzunu ayıraq, baxdı danışaq. İndi istəmirəm tam daxil olma, amma qısa bunu deyim. İnsan ki, qorxu bütün gəldi, vücudunu bürüdü, aramlığını itirir. Ona görə belə bir cümlə yazdım. Təhlükə qorxusu təhlükənin özündən çox təhlükəlidir. Təhlükənin qorxusu təhlükənin özündən daha çox təhlükəlidir. O qorxu ki, gəlir düşür adamı, bir hadisə ilə bağlı. O daha şiddətlidir. Bir dənəsə bir qeyd deyim, insan zehni belə yaradılıb ki, həm həyatı təhlükədən, həm xəyalı təhlükəyə reaksiya verir. Bir həyatda bir təhlükə görür, ona da reaksiya verir. Hələ bir şey olmayıb, onu düşünür, insan zehni ona reaksiya verir. Fikir versən, hərdən adam var, bir qorxulu hadisəni düşünür, necə sıxılır, qalır belə, reaksiya verir, zehni ona reaksiya verir. Ona görə hadisəni çox şirtmək olmaz. Məsələn, özündən böyük şirtmək olmaz. Olduğu qədəri və belə çalışmalıyıq, ağramlığımızı itirməyək. Müvazətimizi itirməyək. Yersiz o qorxu ki, bütün vücudumuza bürüdü. Həkimlər deyir ki, adətən xəstəliklərin 85% qorxudan və stresdən yaranır. 85%. Yaxşı? Bəli, diqqətli olaq, ehtiyatımızı qoruyaq, ehtiyatımızı saxlayaq. Düzdürmü? Bunlar hamı söz yerində.
Xəstəliyi gəlsə, həkimin buyurduqları var, ona riayət eləyək. Bunlar hamısı öz yerində. Amma o ruhumuzun müvazinətini eləməyək, itirməyək. Ata niyə insan sıxılır, aramlığını itirir? Asasda mövzunun əsas hissəsinə gəldim, çatdım. Çünki insan ki, çətinliklər ona tərəf gəlir, problemlər onu sıxır, hər yerdən ümid üzülür. Nəticədə nə olur? İnsan tənha qalır. İnsanı sıxan o tənhalıqdır. Tənhalıq ruhda bir diskomfort yaradır. Dikkat edirsiniz. İnsan onun tənha hissini sıxılır. Bəzi xəstələr var, soruşur ki, mənim kimi xəstədən var yenə yoxsa yoxdur. Deyirlər, hə, var, 5-6 nəfər. Hə, biz rahatlaşır, tək deyiləm də yəni. Mənim kimi nə qədər belə bir xəstə var. Atın insan tək qalanda nəyə hala düşür? Sıxılır. Ruh itirir aramlığı. Bəs insanı bu tənhalıqdan qurtaran amil nədir? Gəldim əsas nöqtəyə. Tənhalıqdan qurtaran amil aramlıqdır. O da necə yaranır? O da Allahla yaranır. Bax bu cümlə ki görürsüz yazılıb. Əla bi zikrillah tətməinnul qulub. Qəşəng əzbərliyim bu zikri. Allahı xatırlamaqla aramlaşa bilərsiniz. Tətməinnu aramlıqdır, rahatlıq demir. Allah gör nə deyir? Deyir, 100% məni xatırlayın aralmışdır. Allah quyunun içində də olsaq belə, bəli. Allah tonqalın üstündə də olsaq belə, bəli. Allah Həbibullah kimi o dərənin içində də olsaq belə, bəli. Yusuf misal deyil buna, İbrahim sübut deyil buna. Həbibullah misal deyil buna. Musa çətinliklərlə üzləşmədi, aramlıqları yox idi mi? Əla bi zikrillah tətməinnul qulub. Məni xatırlamaqla aramlaşırsan. Bugün camiyə bunu axtarır, dünya bunu axtarır. Dünya bunu axtarır ki, aramlığımızı niyə itirməyək? Bəli, onu ki xatırladı, nə baş verir? O kimdir axı? O tam qüdrətin sahibi, bir. Mütləq rəhmətin sahibi. İki, eyni zamanda da xəsis deyil. Üç. Hə? Baxın, bir nəfər ki, sən bir nəfərdən bir şey istəyirsən, ya yoxudu vermir. Yoxudu vermir. Ya var, səni xoşlamır ona görə vermir. İki, səni sevmir deyənə vermir. Bu iki. Ya da varıdır, səni də sevir. Amma biraz xəsis adamdır. Pulu səndən çox istəyir, ona görə vermir. Allah həm qüdrətlidir, hər şey ondadır. Həm səni çox istəyir, həm də xəsis deyil. Sən ki, bildin, onu inanam, aramlaşırsan, rahatlaşırsan. Belə özvə qayıdırsan. Ona görə Allah-u Teala Musa Peyğəmbərə görə nə gözəl deyir. İlahi, nə gözəl cümlələr var. Adam rahatlaşır, həqiqətən. Allah Musa Peyğəmbərə deyir, İttəxizni cünnətənli şədait. Elə ki, şiddət gəldi, çətinlik gəldi, bəla gəldi. Mən varam, cünnə. Mən sipərəm o bəlalan qabağında. Yəni, rahat olun, Musa tənha qoymamışam. Sənə missiya vermişəmsə də tənha qoymamışam. Allah belə deyir, get qabağa sənə buraxsın sonra. Bəşərdir. Sənə deyər, get, get qabağa, sonra sənə tənha qoyar, qaçar. Allah heç kəsə deyibsə, kimə ki deyib get qabağa, onu tənha qoymayıb. Davamda nə deyir? Və hissnən limulimmatil umur. Heç bir çətinliyi də sən tənha qoymaram. Mənə sığın. Yaxşı. Deməli, rahatlıqla aramlığı ayırdıq. Aramlığın təminatı nədədir? Aramlığın, hüzurun, istirabın yoxluğun təminatı yalnız və yalnız onu ilə ünsiyyət qurmaqdır. Onu ilə danışmaqdır. Onu zikr eləməkdir, onu dua eləməkdir. Eyni zamanda boynumuzu düşənlər edirik, onu bildik. Amma onsuz olmaz. Sonda sizə bir dənə İmam Səccad əleyhissalamın duasını deyim. Buyurur, Əntə ənisi, mövdiyə fil xəlvə, izə əvəxəşənil məkan, وَلَفَزَتْنِ الْأَفْتَانِ وَفَارَكْتَنِ الْاُلَّافِ وَالْجِيرَانِ وَاِنْفَرَدْتُ ف۪ي مَحَلِّنْ زَنْكِنْ Çok kaşan duadı.
etti ilahi. Bu duanı ezberleyip kunutta diyebiliriz. İlahi. Ele ki ya Rabbel alemin, dostlar, komşular beni terk eledi. Benim hemdemim sensin. Bazı vaxtlar insan elə vəziyyət düşür ki, hamı tərk eləyir onu. Heç kisi yaxın düşmək istəmir. Olur da belə bir hal. Bizim adam belə bir vəziyyət düşür ki, hamı çıxır keçir kənara. Qalmışan tək tənha. Maraqlı səhnədir. Orada bu duaya bax, nə qəşəng duadır. İlahi və Rəbbim, dostlarım da məndən uzaqlaşdı. Qonşular da məndən uzaqlaşdı. Davamı da var. Yaxınlar da mənə vəfa eləmədi. Tək qaldığım alda, anda, o məkanda, sıxıcı məkanda. Məni tənha qoymayan həmdəmim, munisim sənsən ya Rəbbəl aləmin. Mənə aramlıq verən sənsən ya Rəbbəl aləmin. Qəlbimi huzurla dolduran sənsən ya Rəbbəl aləmin. Sənsiz mən nə edərəm ki? Deməli, nəticə bunu aldıq. Rahatlığı ayırdıq. Tam rahatlıq yoxdur bu dünyada. Amma tam aramlıq var bu dünyada. Yolu nədir? Bu cümləmizin, söhbətimizin yekunu bu oldu. Allahı zikr eləmək, Allahla danışmaq, onu xatırlamaq. Bu olanda hər halda sıxılmayacaqsan. Hər halda onu inansan. Velhamdülillah, Rabbil alemin.